Evimi çıxıb satışa, avtovazal və 20 yanvar metrolarına cəmi 10 dəqiqəlik məsafədir. Xırdalan şəhərində yerləşir. Solda yerləşir sanuzelimiz. Burada qonaq otağımız. Qonaq otağı ilə mətbəx şəbəkə pəncərə ilə ayrılıb. Kupçalı mənzildir, qaz var, lift işlək vəziyyətdə. 16 mərtəbəli binanın yerləşir 4-cü mərtəbəsi. Mətbəx hissəsini görürsünüz. Mətbəxlə qonaq otağı şəbəkə pəncərə ilə ayrılıb. Buradan keçdik. Yerləşir mənzilin yataq otağı, çox böyükdür və yataq otağından balkonuna çıxış var. Bu hissədə isə yerləşir balkonumuz. Qrant olan yerlər isti döşəmədir, sanuzellər, koridor isti döşəmədir və mətbəx. Giriş hissəmizə qayıtdıq, burada isə sağda yerləşir balaca bir deçiqi otaq. Qiymət 95 min manatdır, əlaqə saxlayıb gəlib baxa bilərsiniz, real alıcı ilə endirim danışmaq olar. Sağ olun.